Diz ağrıları və ağrını yaradan səbəblər. Menisk yırtıqları, bağların gerilmesi, natamam və tam qopma. Menisk yırtıqları hansı halda əməliyyata, hansı halda müalicəyə göstərişlidir? Oynaq ağrıları nədən yaranır? Mayomet klinikasında fəaliyyət göstərən Vertex Revmatologiya və Osteopatiya Mərkəzinin rəhbəri revmatolog-osteopat Əli Əlizadə izah edəcək. Sağlam səhətdə. Bəli, əziz tamaşaçılar, qonağımızı təqdim etmək istəyirəm. Qonağımız Mayomet Klinikasının nəzdində fəaliyyət göstərən Vertex Revmatologiya və Osteopatiya Mərkəzinin rəhbəri Əli Əlizadədir. Xoş gəlibsiniz, doktor. Əgər həkimlə əlaqə saxlamaq istəsəniz, 050 367 41 47 nömrəsinə zəng edə bilərsiniz. Eyni nömrəni 077 ilə də yığa bilərsiniz. Çox önəmli bir mövzudur. İstərdim öncə bu problem haqqında məlumat verərdiniz, doktor. Bugün diz ağrılarından bir ötən verilişlerimizin birinde yadızdadırsa artrozlardan danışanda diz ağrılarına toxunmuşduq. Amma bu dəfə diz ağrılarına səbəb olan, diz ağrılarına gətirib çıxaran səbəblərdən sadəcə biri artrozdur. Elə dizdə hər ağrı artroz demək deyildir. Dizdə bir çox problemlər baş verə bilir ki, hansı ki, insanın hərəkətinə, davranışına, hətta ayağa qalxmasına, yeriməkdən başqa ayaq üstə dayanmasına belə mane olan amillərdir. Bilirsiniz, oynaqlarda çox disfunksiyalar baş verir. Yəni, funksiyaların, normal fizioloji funksiyanın pozulması baş verə bilir. Amma diz oynaqlarında bu funksiyalar daha çoxdur, bu disfunksiyaların sayı daha çoxdur. Niyə? Çünki diz oynağının müdafiə qabiliyyəti zəifdir. Müdafiəsi çox bəsitdir, yəni insanın yaranışından bəri bu cürdür. Diz oynağında, icazənizdə bir ayağa qalxın, diz oynağında bir şey göstərim. Diz oynağının əsas müdafiəsi, digər oynaqda daha gözəl görünər, diz qapağıdır. Ətraf əzəllərlə, bir dənə önlən dört başlı əzəli ilə əhatə olunmuşdur, kənardan əzəllərlə. Amma oynağın özü demək olar ki, daha çox vətərlərlə, bağlarla əhatə olunub və bu da tam gözəl müdafiəni təşkil eləyə bilmir. Sarğı əzələsinə baxanda, yəni buz çanaq oynağına baxanda, hansı ki buz çanaq oynağı hər tərəfdən çox qalın əzəllərlə əhatə olunub, diz oynağı ona baxanda demək olar ki, heç bir müdafiəsi yoxdur buz çanaq oynağına nisbətdə. Və nəzərə alsaq ki, diz oynağının oynaq səthi ən böyük oynaqlardan biridir, demək olar ki, ən böyük oynaqdır və oynaq səthi böyük olduğuna görə də böyük trayektoriyada hərəkət edir və bu cür müdafiəsiz halda olan oynağın zədələnmə ehtimalı çox yüksək olur. Burada zədələnmələr nədən ibarətdir? Birinci növbədə, əgər cavan yaşlı şəxslərdən başlasaq, insanlarda daha çox olur travmatik zədələr zamanı Minskin zədələnməsi. Minsk nədir? Oynağın içərisində, tibia səthində nazik bir aypara formasında, iki dənə aypara formasında qığırdaq təbəqədir. Və bu qığırdaq təbəqələr insanın hərəkəti zamanı sanki bir dəmir yol reysi rolu oynayır ki, oynaq onun içərisində düzgün gedib gələ bilsin. İkinci funksiyası əlavə bir yastıq rolu oynayır ki, amortizasiyanı daha da artırsın, yəni elastikliyini, oynağın elastikliyini artırsın. Çünki hərəkət zamanı biz qaçarkən, pirəkən, enərkən burada amortizasiya rolunu oynayan faktorlardan biridir. Və üçüncüsü, insanı ilkin zədələnmələrdə oynağın özünün, bud sümüyünün və deməli, tibiyanın qığırdaq təbəqəsinin, zədələnməsinin qarşısını alır ki, özünü fəda edir. Yaş həddi keçdikdən sonra, 45-50 yaşdan sonra insanda yəni o aktiv hərəkət zamanı keçdikdən sonra o çox vaxtı, demək olar ki, 75-85% hallarda tamamilə parçalanaraq dağılır, sorulur. İnsan artıq öz qığırdağın üzərində yerimək məcburiyyətində qalır. Yəni, qığırda bu Minsk toxuması daimi deyildir. Bu daha çox yaşa bağlıdır, doktor? Daha çox yaşa və hərəkətliliyə bağlıdır. Çünki profesional idmanla məşğul olan insanlarda bu daha tez parçalanır, dağılır. Bəzi hallarda bunun müalicəsinə və yaxud da ki, cərrahi əməliyyatına ehtiyac olur. Çox vaxtı isə buna heç bir ehtiyac olmur. Çünki Minsk təbəqəsinin tikilməsi əvvəlki funksiyasını tam bərpa etmir.
ve bir çox hallarda eğer hərəkət məhdudluğu yaradılırsa, onun sadece hissəvi həmin hissəsinin çıxarılması, endoskopik olarak həmin hissəsinin çıxarılması əməliyyatı yerinə yetirilir ki, digər hissələri öz funksiyasını nispətən yerinə yetirir, kompensasiya edir, orqanizm öz-özünü kompensasiya edərək onun yoxluğunu insana bildirmir demək olar ki. İnsan orqanizmində belə bir xüsusiyyət var ki, özü-özünü bütün hallarda kompensasiya edib bir funksiyanı digərlə əvəz eləyə bilir. Amma onun yenidən bitişməsi, yəni əgər Minskin parçalanmış dağılmaları var və cırılması var. Minsk yırtığı deyirik bunun hamısına. Əgər tam parçalanmayıbsa, hansısa hallarda cərrahə əməliyyat vasitəsilə onun tikilməsi mümkün olur. Amma çox vaxtı, çox hallarda bu mümkün olmur. Çünki Minsk bir neçə dəfə zədələnmiş olur bəzən. Hətta bəzi zədələnmələr zamanı insan heç onu hiss də eləmir. Çünki o qədər kiçik zədələnmələr halında baş verir ki, əsasında 45 yaşından sonra ara sıra hansısa oynaqda zədələnmə baş verir və bir müddət sonra kompensasiya edilir. Əgər əzəllərdə güc varsa, əzəllərdə güc yoxdursa, bəli, bir deformasiya digər deformasiyanı əmələ gətirir, xəstə axsamağa başlayır. Digər oynaqda zədələnmələr başlayır. Bundan indi müalicəsi haqqında danışanda danışarıq. Yəni Minsk zədələnmələri diz ağrılarına gətirib çıxaran amillərdən biridir. Digər hallar oynaqda baş verən, oynaq ətrafında baş verən vətər bağlarda baş verən deformasiyalar, dartınmalar, cırılmalar, hissəvi qopmalar. Bu hissəvi qopmalar və tam qopmalar məsələsi daha çox diz oynağın içərisində tam içəridə çarpaz bağ dediyimiz bir bağ var. X bağ adlanır, çarpaz vəziyyətdə yerləşir. Bu bağ nəyə xidmət edir? Diz oynağı hərəkət zamanı irəliyə və geriyə qaçmasının qarşısını alır. Yəni, insan nə qədər cəld hərəkət eləsə də diz oynağı irəliyə geriyə çıxma ehtimalı yoxdur. Əgər bağ salamatdırsa, sağlamdırsa. Bəli. Bu bağ əgər tam qopma baş veribdirsə, bu %100 yaşından asılı olmayaraq cərrahi əməliyyata göstərişdir. Niyə adətən qopur o bağ, doktor? Ancaq travma nəticəsində, hansısa xəstəlik nəticəsində onun qopma ehtimalı. Qəza keçirmiş ola bilər, yıxılmış ola bilər. Diz üstə yıxılmış ola bilər, burxula bilər. Belə kişilərdə daha çox ağır avtomobil qəzalarından sonra rast gəlinir. Qadınlarda isə daha çox rast gəlinir. Bu cür hallara hündür daban ayaqqabıda ayaq burxulur anidən çox. Yəni hər adi travmadan o zədələnə qopa bilməz. Biraz daha güclü bir travma olmalıdır. Çünki o bağ çox güclüdür. Hər hansısa bir yüngül travma ilə qopma ehtimalı yoxdur. Bu əgər tam qopma rast gəlinibdirsə, bu mütləq qaydada cərrahi əməliyyata ortopedlərin işidir bu. Cərrahi əməliyyat vasitəsilə digər nahiyyədən kəsilmiş vətərlə bağla həmin bağ əvəz olunur və hərəkət funksiyası bərpa olunur. Yox, hissəvi qopmalar varsa, hissəvi qopma necə olur? Yəni, bağın funksiyası zəifləyir. Bir hissəsi qopmuş olur və yaxud da ki, hissəvi kənarlarından, bilirsiniz, vətərlərin qopması çox az hallarda tam olur. Bir çox hallarda, biraz belə loru dildə desək, didilmiş formada olur. O da tama yaxın qopma və yaxud da ki, hissəvi qopma terminləri ilə adlanılır. Və bu halda müalicələr vasitəsilə, əgər hərəkət etmək, funksiyasından asılı olaraq, xəstənin yaşından asılı olaraq, bilirsiniz, hissəvi qopma da əgər tama yaxın qopmadırsa, xəstə cavan yaşındadır, profesional idmanla məşğuldursa, bunu da cərrahi əməliyyatı göstəriş kimi nəzərə almaq olar. Amma xəstənin yaşı artıq 35-40-dan yuxarıdırsa, profesional idmanla məşğul olma fikri yoxdursa, bu zaman hissəvi qopmada müalicələrlə onu kompensasiya etmək olur. Bu necə olur? Müxtəlif preparatlarla, osteopatiya, fizioterapiya, rehabilitasiyon müalicə metodları vasitəsilə həmin bağın gücünü artırmaqla və onun qidalanmasını yaxşılaşdırmaqla o qalmış hissənin qalınlığı bir qədər qalınlaşır kompensator olaraq və əvvəlki funksiyasını tam olmasa da, heç olmasa 50%-ün üzərində 60-70%-ə qədər bərpa edə bilir, öz gücünü bərpa edə bilir ki, bu da xəstəyə bəs eləyir, daha ikinci bir cərrahi əməliyyatı ehtiyac olmur. Minsk yırtıqları zamanında həmçinin, Minsk yırtığı zamanı əgər bir hissədə Minskin yırtığı baş veribdirsə, MR müayinəsində görünür, bu rengində görülmür belə məsələlər, onu Minskin gərilmə testi
deyən bir müayinə metodu var. Bu müayinə metodu vasitəsilə müayinə edib xəstəni diagnozu ilkin olaraq həkim tərəfindən diagnoz qoyulur ki, burada diagnoz, məsələn, medial meniskin yırtığı, lateral meniskin yırtığı hansı formada, necə. Amma MR müayinəsi vasitəsilə diagnoz təsdiq olunduqda artıq bunun müalicəsi də eyni ilə o cür aparılır ki, xəstənin Minsk yırtığı zamanı bağ qırılmalarından fərqli olaraq mütləq qaydada bir müvazinətin pozulması baş verir. Çünki xəstə zədələnmiş oynağın üzərinə ayağını ağırlığını salan zaman ki, ağırlıq baş verir. Bu ağırlıq baş verən zaman digər oynağa doğru ağırlıq mərkəzini dəyişir. Və burada müalicənin prinsipində həmin oynaq bərpası ilə yanaşı, qığırdaq toxmasının bərpası ilə yanaşı, müvazinətin də, ağırlıq mərkəzinin də yönləndirilməsi proseduru aparılır. Burada yəni kompleks xəstə hansısa bir zaman kəsiyində, məsəl üçün 4-6 həftəlik əgər kurs müalicə keçirsə, bu zaman ərzində xəstənin həm ağırlıq mərkəzi düzəlir ki, digər nahiyyəyə ağırlıq düşməsin ki, digər oynaqların zədələnməsi baş verməsin, həm də zədələnmiş hissənin kompensator olaraq sağalması prosesi, yəni kompensator olaraq bədənin digər qığırdaq toxumalarının onun o zədələnmiş hissənin payını öz üzərinə götürməsi proseduru aparılır. Bu bir xüsusi bir müalicə metodlarıdır. Elə o müalicə metodları ilə bağlı da sizə suallarım olacaqdır. Tamaşaçıların təkrar diqqətinə çatdırmaq istəyirəm ki, bizim qonağımız Vertex Revmatologiya və Osteopatiya Mərkəzinin rəhbəri Əli Əlizadədir. Əgər bu cür problemləriniz varsa, həkimə müraciət etmək üçün 050 367 4147 nömrəsinə zəng edə bilərsiniz. Doktor, o zaman belə başa düşürük ki, diz ağrılarını yaradan fərqli səbəblər ola bilər. Çox fərqli. Yəni pasiyent bunu sadəcə dizim ağrıyır deyə başa düşür, amma dizi niyə ağrıyır? Bunu öyrənmək üçün bir mütəxəssisə müraciət etmək lazımdır. Deyək ki, bizi izləyən tamaşaçılardan kimsə sizə diz ağrısı ilə müraciət etdi. Hansı müayinələr aparırsınız ki, bu diz ağrısının səbəbini aşkara çıxarasınız? Birinci növbədə müayinə aparılır manual olaraq. Yəni, osteopatik prosedurdur, yəni müayinə metodudur, xəstə uzanıqlı vəziyyətdə. Hazırda ekranda görürük bu cür müayinələrdir. Yəni, yox, bu osteopatik ancaq uşaqda başqa problemdir. Yox, ümumiyyətlə, yəni müayinə bu cür aparılır. Ümumiyyətlə, xəstənin müayinəsi uzanıqlı aparılır. Əgər diz oynağında problem aşkarlanırsa, dizin hərəkət trayektoriyası ölçülür, fleksiya, ekstensiya, yəni açılıb yumulma hərəkəti varmı, xəstədə kontraktura yoxdur ki, yəni kontraktura nə deməkdir? Yəni oynaq ya axıra qədər açılmır, yarımçıq açılır və yaxud da axıra qədər bükülmür, qatlanmır. Bu bir kontraktura adlanır. Bu ağrı hissi yaradır, doktor. Bəli, mütləq qaydada. Xəstənin diz oynağında tam açılma yoxdursa, yəni tam açılanda xəstə şax durur. Əgər tam açılmırsa, artıq yarımçıq vəziyyətdə açılmış olur. Yarımçıq vəziyyətdə artıq çanaq əyilmiş olur həmin istiqamətdə, çünki məsafə qısalır və dayaq nöqtəsi dəyişdiyinə görə hər addımda ağrı baş verir. Amma kontraktura iki tərəfli baş verirsə, hər iki diz axıra qədər açılmırsa, bu zaman ağrı daha çox xəstənin belində olur. Çünki bel hər iki diz oynağı açılmayanda, xəstənin diz oynaqlarını axıra qədər aça bilmirsə, beli bir qədər önə doğru bükülmüş olur və bu halda dizlərdə deyil, baxmayaraq ki, səbəb dizlərdədir. Diz oynağının problemi uzubatından xəstənin belində ağrılar baş verir. Xəstə dikələ bilmədiyinə görə bel əzəlləri gəlmiş vəziyyətdə olur, gərgin olur, belin lordozu düzləşir, bu beldə baş verən fəsaddır artıq. Diz oynağı səbəbkar diz oynağıdır. Burada bel müalicə eləməyin, təksə bel müalicə eləməyin bir effekti də yoxdur. Kombinə olunmuş şəkildə həm dizlərin eyni anda müalicəsi aparılmalıdır, həm beldə müalicə aparılmalıdır. O cür xəstələrdən soruşanda həmişə deyirlər ki, əvvəllər dizim uzun illər ağrıyırdı, indi dizim o qədər ağrımır. Ya hansısa müalicə alıb, ya hansısa güya müalicə alıb. Amma ağrılarına gəlmir ki, səbəb elə dizdən ola bilər. Yəni, bu biraz yanlış. Xəstə əgər oynaq ağrımırsa, artıq ondan əlini üzür. Bəzən ağrı sindromu işin gedişatının xeyrinə olur. Hər ağrını dayandırmaq olmaz, hər ağrını patoloji saymaq olmaz. Bəzən o bir siqnaldır, çağırış səsidir. İstiqamət verir. Bəli, insan müalicənin gedişətində də biz həmişə xəstələrə deyirik ki, imkan daxilində ağrı kəsicilərdən istifadə etmədən müalicəni aparmaq daha məqsədə uyğundur. Çünki
müalicənin gedişatında ağrının forması dəyişə də bilir. O formanın dəyişikliyinə görə də müalicənin gedişatı aparılır. Yəni elə başlayandan eyni cür, eyni tempdə, eyni prosedurlarla aparıla bilmir. Bir çox hallarda bunun dəyişikliklər baş verir. Və diz oynaqlarına səbəb olan amillərdən biri də əsasən travmatik zədələnmələrdən sonra olur. Sümük iliyi ödemi dediyimiz oynaqdan kənar funksiyanın pozulması və ağrılara səbəb olan funksiya. Hansı ki, proses qığırdaqda yox, daha çox sümük toxumasında gedir. Sümük iliyi ödemi, yəni sümüğün bir növ deyək zədələnməsi. Əgər hansısa nahiyədə hissəvi sümük iliyi ödemi əmələ gəlibsə, bunun üzərindəki qığırdaq da tam öz funksiyasını daşıya bilməz. Çünki qığırdaq toxumasının normal funksiya göstərməsi üçün onun arxasındakı, altındakı sümük toxuması sərt olmalıdır, möhkəm olmalıdır ki, onun üzərində deməli, qığırdaq toxuması normal dayana bilsin. Məsələn, təsəvvür edin ki, yerisiz döşəmədə, döşəmənin altında əgər bir boşluq varsa, orada istər-istəməz bir amortizasiya pozulur və döşəmənin həmin hissəsində bir müddət sonra ancaq patoloji problem, hansısa zədələnmələr rast gəlinir. Hansı ki, problem döşəmədə deyildir, döşəmənin altındakı bərk olmayan, düzgün olmayan bir materialdadır. Material, yataq deyək, dayağı deyək. Onun dayağı yoxdursa, sümük toxumasında əgər bunun dayağı yoxdursa, mütləq qaydada qığırdaq toxuması zədələnməyə məruz qalacaq, mütləq qaydada zədələnəcək. Və bu da daha böyük fəsadlara gətirib çıxara bilir. Bayaqdan dediyim fəsadlardan daha təhlükəlisi budur. Çünki sümük iliyi ödemi uzun müddət bu vəziyyətdə qalarsa, indi ekranda elə gördüyünüz... Bəli, hazırda ekranda da görürük. Gördüyünüz o dairə ilə işarə olunmuş biri əvvəldə bizi sorudur. Saxlayaq bundan öncəki görüntünü. Bəli, bunu belə saxlayaq, elə belə izah edə bilərsiniz, doktor? Bəli, burada deməli, əvvəl yazılan hissədə gördüyünüz dairə ilə işarə olunmuşsa... Buyurun, monitora baxa bilərsiniz, belə izah edə bilərsiniz. Sümük iliyi ödemi artroz fonunda yanaşı olaraq sümük iliyi ödemidir və bu halda sümük iliyi ödemi sağalmadan, bərpa olunmadan, hansısa qığırdağın kompensasiyasından, oynağın sağalmasından, hərəkət məhdudluğunun açılmasından, xəstənin ağrısının dayanmasından söhbət gedə bilməz. Bu pasiyentin neçə yaşı var, doktor? Bir dənə xəstənin adına baxım. Xəstənin adı deyəsin. Xəstənin adını xəstənin götürmüşük. Burada bir neçə xəstələr var. Belə, yəni bu belə xəstə əsasən olur. 50-nin üzərində, 50-55 yaşın üzərində. Çünki cavan şəxslərdə bu xəstənin yadıma düşdü. O birisi xanımdır. Bu kişi xeyladır. Həm kişidir, həm deməli görürsünüz, burada əksinə bir qoyulubdur şəkillər. Əvvəl bu tərəfdəkidir, sonrakı. Görürsünüz, sümük toxumasında öz rənginə artıq gəlməyə çalışır, yaxınlaşır. Bir müddət sonra, əgər bir il sonra... Nə qədər müddətdə bu nəticəni əldə etmək mümkündür, doktor? Bu cür nəticə təxminən 2-3 kurs müalicədən sonra sümük iliyi ödemi, yəni sümük iliyi ödeminin yaxşılaşması üçün təkcə elə hansısa dərman preparatından istifadə olunması biraz absurddur. Çünki dərman müalicəsi ilə, sümüyü bərkidən müalicələrlə, yerli müalicələrlə yanaşı mütləq qaydada hərəkət oxunun dəyişdirilməsi, yerinin dəyişdirilməsi mütləqdir. Çünki nə qədər ki, həmin nahiyyəyə ağırlıq düşürsə, o ağırlıq altında sümük iliyi ödeminin sağalması biraz müşkül məsələdir. Ya gərək tam hərəkətsizlik verəsən xəstəyə və qeyd edeyim ki, nə birinci, nə ikinci, o bayaqki qadındır, mən yadıma düşdüyü hansı xəstələrdə buna baxdıqdan sonra. Bu qadın xeylağıdır. Burada heç bir korsetdən belə istifadə olunmadı müalicəsinin gedişatında. Nə bu, nə digər xəstələrin müalicəsində. Hansı müalicəni təyin etdiniz, doktor? Burada mütləq qaydada sanakin terapiyası istifadə olundu. O terapiya haqqında da məlumat verə bilərsiniz mi? Verərik, yəni bu bir sehirli bir... Deyək, bir Alman texnologiyası ilə hazırlanmış ağıllı PRP dediyimiz bir texnologiyadır. Sanakin zamanı sitakinlərin sintezi, istehsalı deyək də belə baş verir. Sitakinlər nədir? Ağrı sindromunu yaradan qıcığa qarşı bir reaksiyadır. Yəni, bunu biraz loru dildə düzgün, bəlkə də... deyə bilmədim, amma yəni adi PRP-dən 3-5 dəfə daha güclü bir təsiri var. Biraz çətinlik odur ki, xəstə 3 saat müddətində gözləmək məcburiyyətindədir, amma təsiri daha effektivdir, daha uzun müddətlidir.
Və hər iki xəstədə də gözəl nəticə alındı, sümük iliyi ödeminin aradan götürülüb və funksiyanın bərpa olunması. Birinci xəstədə yaş daha yüksəkdir, hətta 60-ın üzərindədir, qadın xeylağıdır. İkinci xəstənin təxminən 55-60-ın altındadır, 55 təxminən yaşı var, kişi xeylağıdır, Naxçıvan sakinidir və gəlib 2-3 kurs bizdə müalicə alıb, sonraki görülən nəticə əvvəl sonra. Artıq belə MRT müayinələrindən bizdə yüzlərləcək. Sadəcə olaraq, indi efirə gəldiyimizə görə 2 dənəsini elə əl altında tapdıq. Son müddətdə müalicə olunan xəstələrdir. O demək deyil ki, sanakindən öncə belə problemləri aradan qaldıra bilmirdik. Amma sanakin bizə nə verdi? Bu halı əldə etməyimizin prosesini sürətləndirdi. Amma tək sanakinlə bu proses həll olur mu? Xeyr, həll olmur. Burada kompleks müalicə aparılmalıdır ki, işin gedişatı düzgün olsun. Qeyd elədiyim kimi, əgər xəstə ağrılı xəstə oynağa, ağırlıq mərkəzi dəyişmirsə, həmin ağrılı hissiyə, işdə istifadə olunursa, xəstə hər gün həmin oynağın üzərinə çıxırsa, burada xəstə oynağın tam sağalması, tez bir zamanda toparlanması biraz mümkünsüz sayılır. Diz oynağına səbəb oynağında ağrılara səbəb olan amillərdən biri də artritlərdir. Bəli. Oynağın iltihabı xəstəlikləri, hansı ki dizdə şişkinlik, hərəkət zamanı ağrılı və bu iltihab fonunda baş verən ağrılar hətta gecə boyu belə davam eləyə bilir. Bəli. Gecə diz ağrılarının olmasının səbəblərindən biri də diz oynağında baş verən qan və limfa sistemindəki durğunluqdur. Bu durğunluq fonunda da gecə ağrıları baş verir. Yoxsa bəsən ağrı deyir, doktor, sızıltı olur, deyir, dizlərim sızıl deyir. Bəs o nə ilə bağlı ola bilər? Bu sızıltı ağrısı sinir ağrıları fonunda da ola bilər. Hansısa bel fəqərlərində kompresiyaların sıxılması, fəqərası disk yırtıqları zamanı da aşağı ətrafa sızıltılı ağrılar verə bilir. Hətta göynəmələr, ayaqda yanmalar, baldırda sızıltılar. Bu sızıltılı ağrılardan bir şey dediyim ki, xəstələr bəzən deyirlər ki, axşam evdə uzanıram, uşağa deyirəm, onu tapdala, ayaqlayırlar. Ki, ondan biraz rahatlıq tapırlar. Amma səbəb orada deyil. Səbəb biraz yuxarıdadır. Bel fəqərlərində olan problem uzbatından baş verə bilir. Və sızıltılı ağrıların bir səbəbi də osteoporoz fonunda, yəni sümüyün sıxlığının seyrəkləşməsi fonunda artroz baş veribdirsə, qığırdağın zədələnməsi baş veribsə, bu zamanda sızıltılı ağrılar müşahidə oluna bilir. Bəzən isti kompreslər qoyurlar, soyuq kompreslər qoyurlar, amma heç bir effektini görməyənlər də olur. Yəni, yerli müdaxilən o zaman heç bir effekt olmur, doktor. Masaj edirlər, krem sürürlər. Artroz zamanı, sinovial oynaqların problemi zamanı heç vaxt isti prosedurlar göstəriş deyil. İsti prosedurlar. Əksinə zərər verə bilər, deyil mi? Bəli, zərər verir də. Sadəcə xəstə nə ilə ürək-dirək tapır ki, güclü ağrılar zamanı isti applikasiyalarda nəyəsə qızdırıb üzərinə qoyduqda xəstə rahatlaşır, ağrıları azalır. Hə, ki, deyir, rahatlaşdım, onu qoyanda yaxşı oluram, ağrısı kəsir. Amma ikincili ağırlaşmaya səbəb olur, çünki isti applikasiyalar zamanı sinovial oynaqda deformasiya daha da sürətlənir. Və müalicənin gedişatında bir çox hallarda dərəcəsindən, formasından, ağrıların səbəbindən... Daha çox zərər vermiş olurlar, deyil mi? Bəli, isti prosedurlara daha çox zərər vermiş olurlar. Artrozlar zamanı istifadə olunan daha çox soyuq prosedurlar olunur. O da artrozun dərəcəsindən hər diz ağrısında da bunu istifadə eləmək olmaz. Elə dizim ağrıyır deyə bu ara soyuq da bağlama olmaz, onun müddəti də var. Ki, yəni, bunu öz başına özünü müalicə eləmə fikrinə düşənlər üçün qeyd elədim ki, yəni, elə həkim dedi, buz qoymaq lazımdır, mən buz qoydum, daha da ağırlaşdım. Bu, ancaq həkimin məsləhəti ilə olunsa daha yaxşıdır. Çünki öz başına olan məsələlər bəzən bir çox hallarda fəsadlara gətirib çıxarır. Və diz oynağının ağrıları zamanı bir dənə də məsələyə, nüansa toxunum ki, icazənizlə, diz oynağında ağrı, qığırdağın zədələnməsi, artrozun baş verməsi, heç də orada duzlaşma, duzun yığılması demək deyil ki, amma el arasında duz yığılıb deyilir. Bəli, artroz zamanı ki, gəz dağılacaq, duzun açılsın, duzların dağılsın. Hərəkət elə duzun dağılsın. Hətta bir-iki dəfə rast gəlmişəm bəzi rayonlarımızda olub ki, kimsə məsləhət görüb ki, dizlərinə duz yığılıb, yaşlı adamı diz üstə gəzməyə məcbur ediblər ki, dizin iməkləyərək gəz, güya duzların dağılsın. Çox kələm qoyanlar olur. Yəni, ümumiyyətlə, əlaqəsi yoxdur kələmin ora. Ora onun temperaturu təsir göstərə bilər, əgər bişirib Bişirib qoyularsa, onun istiliyi təsir göstərə bilər. Yoxsa kələmin ora... Heç bir
Təsiri yox. Yəni, təsir göstərməsi mümkün də deyil. Çünki Bəli. Onun tərkibində yoxdur elə bir şey ki, oynağa təsir göstərsin. Bəli. Olsa belə, o gedib oynağa çata bilməz, dəridən birbaşa sorulacaq. Hansısa mazı ağrı nahiyəsinə sürtmək, orada hansısa bir problem, əgər bəli, qızışdırıcı istiləndirən o bəzi mazlar var ki, tərkibində maddələr qatdılar ki, temperaturu yüksəlsin. Bunlar yerli qızışdırıcı isti vannalar təsiri göstərə bilər. Amma, üzr istəyirəm, ağrı kəsici effekti, mazın tərkibində hansısa ağrı kəsicinin olması digər nahiyəyə yaxdıqda belə eyni effekti verir. Çünki o birbaşa təsir göstərmir. Bilavasitə təsir göstərir. Yəni, mazın tərkibində ağrı kəsici hansı hissəyə yaxdığımızdan asılı olmayaraq dəridən sorulur qana, qanla dövriyə edərək ondan sonra ağrı nahiyəsinə ağrı kəsici effekt göstərə bilər. Mazın tərkibindəki dərman birbaşa həmin nahiyyə sorulmur, sorula da bilməz. Çünki dəri altında çox güclü qan dövranı var. Heç bir xeyri yoxdur. İnsanlar özləri özlərini aldatmış olur. Əli doktor, bəzən diz ağrıları topuğa doğru yayılır və hər axşam ayaqlarını isti vannaya qoyurlar. Buna da istəyərdim aydınlıq gətirəsiniz. Bu iki səbəbdən ola bilir. Bəli. Bu da daha çox olur qadınlarda hündür daban ayaqqabı geyinib, bütün gün ayaq üstə durmaq məcburiyyətində olanlar. Yəni, oturaq iş rejimində işləyirlərsə, bunlarda o qədər belə olmur. Ayaq üstündə duranda və yaxud da ki, pəncəsində hansısa formada əyrilik olan çanaq disfunksiyası ola bilər, hansısa keçirilmiş bir travmadan çanaq əyriliyi fonunda ola bilər, ayağı düzgün yerə qoymadıqda bu niyə baş verir? Dizdən ayağa vuran ağrılar daha çox bu fibula boyunca olan ağrılardır. Ayağın yəni çöl tərəfi ilə, bayır tərəfi ilə üz aşağı olan ağrılar və həmin hissəni sadəcə barmaqla tutub biraz sıxmaqla xəstə biraz yüngüllük tapır. Bu niyədir? Burada indi biraz onu geniş danışsaq vaxtımız da gedir. Bu iki sümüyün arasında zar var, pərdə kimi. Onun gərilməsi, hansısa formada gərilməsi və ətraf əzəllərin gərilməsi və yaxud da ki, bu fibula sümüyünün disfunksiyası, yəni yerində düzgün dayanmaması, çünki bizim hərəkətimiz zamanı, yeriyən zaman həmin sümük minimal hərəkət edir. Yuxarıdan aşağıya doğru burulma və yuxarı aşağı tam sərbəst olmalıdır ki, əzəllər də o nahiyyədə düzgün hərəkət edə bilsin. Və yaxud da ki, ola bilər ki, o sızıltılar beldən irradiyasiyyən ağrılar olsun. Amma xəstə ayaq üstə duranda ancaq dizdən aşağı bu cür və topuğa vuran ağrılar varsa, bu daha çox bu sümüyün disfunksiyası, yəni topuğun düzgün işləməməsi, ayaq sümükləri ilə münasibətinin düzgün olmaması. Bu, bilirsiniz, orqanizm elə qurulub ki, bütün sümüklər biri digərinin işinin davamını Zəncirvari bağlanıb. Birinin disfunksiyası zamanı, yəni funksiyasının pozulması, hərəkətinin pozulması zamanı ağrı digər nahiyələrə yayıla bilir. Burada, əgər yuxarıda diz nahiyəsinə yaxın hissədə, onda qeyd edelim ki, bu sümük diz oynağında iştirak eləmir, kənarda dayanır. Əgər burada özünün oynağı var, bu oynaqda disfunksiya varsa ağrılar aşağıya vura bilər və aşağıda topuq nahiyəsində hansısa bir disfunksiya baş veribsə, o ağrını üz yuxarı, diz oynağına doğru irradiyasiyyən, yəni xəstə bəzən diqqətli xəstələr özləri də istəyirlər ki, ağrı oradan başladı, sonra yuxarıya vurdu və yaxud da ki, yuxarıdan başladı, sonra aşağıya doğru irradiyasiyyədi. Bu, əsasən, diz oynağının özünün problemləri əsasən aşağıya, ayağa doğru irradiyasiyyə bilməz, vura bilməz, vurmamalıdır. Amma diz oynağının əmələ gətirdiyi problemlər bunu törədə bilər. Çünki diz oynağında kontraktura varsa artıq əzəllər gərilmiş olur. Əzəllər gərilmiş olursa, burada bu sümüyün də funksiyasında pozğunluq baş verir və yaxud kontraktura baş verirsə artıq onurğada problem var və onurğanın ağrısı da sonradan dizdən aşağıya ağrılar verə bilər sinirin sıxılması nəticəsində. Yəni, səbəbkar diz oynağıdır, amma dizin ağrısı deyil. Bu səbəbkar hansısa digər xəstəlikləri əmələ gətirdi. Birbaşa təsir deyil. Bu, bilavasitə təsirdir. Yəni, bir xəstəlik digər xəstəliyə əmələ gətirir, o da bir üçüncüsünü domino daşı effektidir ki, yəni bir domino aşanda digərini aşır-daşır da gedir. Yəni, bir xəstəlik digər xəstəliyi ağırlaşdırır və yaxud da ki, əmələ gətirir. Olmayan yerdən əmələ gətirir. Müalicələr haqqında məlumat verərdiniz, doktor? Müalicələr mütləq qaydada hansısa oynağın ağrısından asılı olmayaraq kompleks surətdə aparılır. Kompleks müalicələrə nə aiddir? Bəli. Yaşından asıl olaraq xəstədə əgər
hormonal dəyişiklik fonunda və yaxud da başqa qəbul edildi xəstəliklər səbəbindən qəbul edildi dərman səbəbindən xəstənin əgər sümük əzələ sistemində yumşalmalar, boşalmalar Bəli. Baş verirsə bunun qarşısı alması, yəni buna osteoporoz deyilir, ya osteopeniya desə osteopeniya, yəni ilkin mərhələ və yaxud osteoporozun müalicəsi aparılmalıdır. Hansısa digər oynaqların nəticəsində durğunluq fonunda, əgər limfatik durğunluq fonunda ağrılar varsa, çünki qeyd elədim ki, diz oynaqlarında ağrıların səbəbləri çox müxtəlifdir. O, həmin orqanların funksiyasının bərpası aparılır, bu osteopatik prosedurlarla aparılır və oynaqda baş verən hansısa funksiyanın pozulması aşkarlanaraq həmin xəstəliyə qarşı müalicə aparılır, spesifik müalicə. Burada əgər vətər bağ aparatının problemidirsə, ancaq vətər bağ aparatının müalicəsi aparılır. Yanaşı qığırdaq toxuması zədələnibsə, onun müalicəsi aparılır. Bir şey də qeyd edeyim ki, əgər diz oynağının birində hansısa bir problem baş verib, uzun müddətli gətirib, qığırdaq zədələnməsinə gətirib çıxaran amildirsə, bayaqları ekranda gördüyümüz, məsələn, sümük iliyi ödemi fonunda ağrılar baş verirsə, mütləq qaydada 3-6 ay sonra digər simmetrik oynaqda, digər diz oynağında da həmin problemin baş verməsi artıq bu labüddür. Bəli. 90%-dır demək olar ki. Öncədən bilib qarşısını almaq mümkündürmü, doktor? Əlbəttə ki, mümkündür. İlkin zədələnmə zamanı oynaq daha çox zədələnməmiş, qığırdaq daha çox zədələnməmiş, onu önləmək daha asan olur. Çünki ilkin zədələnmələr zamanı müalicə daha qısa müddətli və daha effektiv olur. Nəinki uzun illər boyu, uzun aylar boyu əgər bu disfunksiyalar, funksiyanın pozulması fonunda insan orqanizmi yaşamaq məcburiyyətindədirsə, bədən öz-özünü kompensasiya edərək hansısa formada əyilmələr, bükülmələr və yaxud da ki, hansısa əzələnin zəifləməsi, uzun zaman dizində ağrılar olan adam yerdə oturub qalxa bilmir, çox hərəkət edə bilmir, nəticədə əzəllərdə atrofiyalaşma, zəifləmə baş verir. Əzələ zəiflədikdə artıq ağırlıq daha çox oynağa düşür, qığırdaq toxuması daha çox zədələnir. Yanaşı olaraq xəstənin əgər çəkisi də biraz ağırdırsa, bu disfunksiya, bu dağılmalar daha sürətlə gedir. Çünki təsəvvür edin ki, oynaq əgər insan düz dayanması üçün, əzələlərdə o qədər güc olmalıdır ki, onu saxlaya bilsin. Bəzən xəstələr müraciət edirlər diz ağrısı ilə uzadıb, onu müayinə edərkən aşkarlayırıq ki, xəstənin əzələlərində o qədər zəifləmə baş verir ki, xəstənin dizini bükəndə açması üçün əlimizlə bir balaca maniyə törədirik ki, xəstənin əzələsinin gücünü yoxlayaq. Hətta bəzən mənim bir barmağıma belə gücü çatmır xəstənin dizini açmağa. Yəni, bir barmağa gücü çatmayacaq dərəcədə əzələdə zəiflik varsa, bu əzələnin bədəni düz saxlaya bilməsi absurddur. Yəni, mümkün deyil. Mütləq qaydada ağırlıq daha çox düşür qığırdağın üzərinə. Əgər bu cür zəif əzələ fonunda proses gedirsə, burada oynağa hansısa ən bahalı preparatların yeridilməsi belə, burada hansısa... Effekt verməyəcək. Bəli, effekt verməyəcək. Hətta cərrahi əməliyyat olunduqdan sonra belə, bir çox hallarda rast gəlirəm ki, filan ki, qonşum getmişdi əməliyyata, əməliyyatdan sonra ondan da bərk ağrıyır. Niyə? Bu əməliyyat edən həkimin günahı deyil. Bu xəstənin günahıdır ki, əvvəlcədən uzun illər ağrıyırmış, əzələsi zəifmiş, əməliyyatdan sonra da əzələlərini möhkəmlətmək, bərkitmək. Sizin mərkəzdə bu əzələləri necə möhkəmlətmək olur, doktor? Bəli, burada əzələnin zəifləməsinin səbəbindən asılı olaraq. Burada yanaşı olaraq rehabilitasiya, osteopatiya, fizioterapiya prosedurları aparılır. Bilirsiniz, əzələnin zəifləməsinə hansısa digər nahiyələrdə problem törədən bir amil varsa, bunu osteopat əlləri ilə həll eləyir. Bəli. Sırf əzələnin gücü, bəli, rehabilitasiya vasitəsilə. Rehabilitasiya nə deməkdir? Yəni, itirilmiş funksiyanın bərpası. Bunu rehabilitologlar qol gücünə hərəkət elətdirirlər. Kontraktura varsa kontrakturan açırlar və əzələnin gücünü bərpa etməyə çalışırlar. Məlum məsələdir ki, hissə-hissədə xəstəyə evdə artıq bu hərəkəti eləməlisən, artıq bu hərəkətləri eləməlisən. Müalicənin bir kurs müalicə bitdikdən sonra artıq gələn kurs müalicəyə qədər ki, 3 aylıq müddətdə evdə Bəli. Aktiv hansı idman hərəkətləri olunmalıdır. Xəstənin özündən də çox şey asılıdır. Məsuliyyətli xəstə daha tez sağala bilir. Çünki bilirsiniz, xəstə əgər həkim xəstəyə hansısa evə tapşırıq verirsə ki, bu hərəkətlər olunmalıdır. Onu heç də həmişə eləmirik. Biraz ağrıyan vaxtı yadımıza düşür, Bəli. Ondan sonra yaddan çıxır.
3 aydan sonra gelmek lazımdır. Bəzən xəstə 3 ildən sonra bir de ağrıyanda tekrar gelir. Tekrar bir de baştan başlamaq məcburiyyətində qalırıq. Yani bu cür problemler baş verir. Ama düzgün müraciət olunduqda, düzgün ev tapşırıqlarını yerinə yetirdikdə bu cür hallarda tam sağalma mümkündür. Yaşından asılı olmayaraq. Ona göre de ne etmek lazımdır? Her hansı bir şikayetimiz olduğu zaman özümüz özümüzü müalicə etmeye çalışmamalıyıq. Bir mütəxəssisə müraciət etməliyik. Geldiğinizde göre teşekkür ederim. Çok sağ olun. Ben teşekkür ederim. Aziz tamaşaçılar, bizim qonağımız MyMed Klinikasının nəzdində fəaliyyət göstərən Vertex Revmatologiya və Osteopatiya Mərkəzinin rəhbəri Əli Əlizadə idi. Əgər həkimlə əlaqə saxlamaq istəsəniz, 050 367 4147 nömrəsindən zəng edə bilərsiniz. Eyni nömrəni 077 ilə də yığmaq mümkündür. Qısa bir aradan sonra efirimiz davam edəcək.